30 yanvar Zirvə Beynəlxalq İdman Klublarının Zirvə Awards mükafatlandırma mərasimi keçirilib. Qalaniyusun məlumatına görə, tədbirdə əvvəlcə Azərbaycan idman sahəsində əldə olmuş nailiyyətlər, klubun keçirdiyi tədbirlər və uğurlarından bəhs edən video süjet nümayiş etdirilib. Klubun prezidenti Tofiq Heydarov hər il ənənəvi olaraq Zirvə Awards tədbirinin keçiriləcəyini qeyd edib. Daha sonra mükafatlandırma mərasimində bu dəfə yalnız zirvənin idmançı və məşqçilərini deyil, bütün klubların yeniyetmə və gənc istedadlarını, onları yetişdirən məşqçi və federasiyaları, eləcə də media dəstəyi verən kivləri də təltif etməyə qərar aldıqlarını diqqətə çatdırıb. Tədbirin gedişatında mükafatlar təqdim olunub. Məşqçi Zahur Şərifov, Elvin Məmmədxanlı. Sərbəst güləş üzrə Zirvə klubu, şəxsi məşqçi Əlisa Abbasov, Elvan Ağayev. Karate Şotokan Karate klubu, şəxsi məşqçi Xəyal Məmmədov. Uğur Səmədli. Basketbol, iki nömrə. Mükafatları Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdürü Fərid Mansurov, Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov, Karate Federasiyasının prezidenti Yaşar Bəşirov və digərləri təqdim edib. Sonda 8-ci Beynəlxalq Zirvə Uşaq Oyunlarının Astarada keçiriləcəyi açıqlanıb və bu münasibətlə keçici bayraq Zirvə Astaranın nümayəndəsinə ötürülüb. Yaşar müəllim, tədbirlə bağlı fikirləriniz? Təbiiyyətlə, Tofiq müəllimə ilk öncə öz minnətdarımı bildirmək istərdim ki, Zirvə klubun bu sədri kimi, prezidenti kimi belə bir gözəl tədbir keçirdir. Təbii ki, belə tədbirlər hansı ki, bütün idmançıları, bütün idman növlərini bir yerə yığır. Özdə bu il Olimpiya ili deyə bildiyiniz kimi və Olimpiya ilində bu cür tədbirlər yəni keçirmək çox yəni əhəmiyyəti böyükdür. Və mən şadam ki, biz həmişə Tofiq müəllimin əlbiri olaraq yarışlar keçiririk. Məhz onların mərkəzində karate ilə bağlı, çünki mən bir karate federasiyasının prezidenti kimi çalışıram, dəstək olam və əlimizdən gələk köməyi çalışır onlar üçün eləyək və təbii ki, əlbir olaraq bir yerdə idmanı inkişaf elətdiririk. Çox təşəkkür edirəm, çox sağ olun. Mən ilk növbədə Tofiq Məhməd təşəkkür edirəm ki, belə gözəl tədbirlər keçirilir və bizim gənc idmançılarımız üçün həqiqətən də yəni gələcəkdə yaxşı nəticə verməkləri üçün böyük bir tədbirdir. İndidən bu gəncləri belə təqdim edirlər, indidən bu gəncləri necə deyək, mükafatlandırırlar və gələcəkdə inşallah bu idmançılar bizim olimpiyaçılarımızdır, bizim dünya çempionlarımızdır gələcəkdə və mən də çalışıram ki, tez-tez belə tədbirlərdə iştirak edəyəm. Bizi gənclər, yəni bizi də gənc idmançılar görmək istəyirlər və mən inşallah mən də gələcəkdə bu gənclər üçün, gənclərin gələcəyi üçün əlbəttə ki, öz bildiyimi və yəni sırf öz güləş növündə dəstək olmağa hazıram ki, qoy inşallah idmanımız hər zaman belə uğurlu nəticəli olsun. Teşekkür.